Əlhəm Dəşti. Dəşti də ki, onun təxəllüsüdür, öz fikirləşir. Səhra mənasındadır. Bəli, gəzər. Əruz vəznində yazır. Yazır, bəli. Və yazırdım hezə şeyləri, bax, uşaq vaxtıda. Sonradan başladım qəzəl yazmağa. Mən özüm də bir vaxtlar yazırdım, amma oğlum qəzəl yazandan sonra mən o heycada yazdıqlarımı qoydum kənara, artıq yazmıram. Yəni, mən gördüm onda istedad var həqiqətən, müəllimləri də onu bəyənir, şiir yatan, qəzəllərdən başa çıxan ustadlar da onun şeirlərini yaşına görə çox bəyənir. Ona görə mən yol açmaq istədim övladıma ki, o da yəni bu qəzəllərini çatdıra bilsin insanlara. İstedadsız insan ümumiyyətlə incəsənətdə olmamalıdır. Amma təəssüflər olsun ki, var, özə yetərincədir. Var, Cəsur Nari. Bu qəzəlin incəliklərini, yəni o başa salıb mənə. Küyündən uzaq qalmağa canımda dözüm yox. Küyün mənə qismət ola, cənnətdə gözüm yox.